gelecek, bu günleri anacaksın. Aziz müəllimim, dediklerin doğru imiş, səttir səttir. Ne olar sen o günleri birce anlı geri getir. Aziz müəllimim, dediklerin doğru imiş, səttir səttir. Ne olar sen o günleri birce anlı geri getir. Aziz müəllimim. Deyəndəki saçınızı qoşa hörük hörmək üçün, uclarına beyaz lentli kəpənək tək vurmaq üçün. Siz çox şeydən keçəcəksiniz, elə də sən için için alablanıb yanacaksın, onda məni anacaksın. Aziz müəllimim, dediklerin doğru imiş, səttir səttir. Hoş gördük sizleri. Bugün biz hesabat programı ile çıkış edeceğiz. Gelin bugünkü rahatlığımıza, azadlığımıza göre borçlu olduğumuz ve her zaman gururlandığımız müqəddəs şəhid ruhlarını bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni, bir vətənin övladıyıq biz, anamız eynidir, qardaş demək. Mən sənə arxayam, sən mənə kömək. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni, iki canda bir ürək biz. Gücsüzlük bir heçik, sən də mən də tək. Vətənə güvənib olduq vətəndaş. Mənim ürəyimi qanatsın gərək. Sənin dırnağına dəyən sıxma daş. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni bir iklimdə böyümüşük biz. Səni də məni də böyüdən vətən, sənə danılır, mənə danılır. Sən də cavab deyirsən, mən də hər zaman vahid anamızın xoşbaxtlığını. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni bir qaynaqdan su içmişik biz. O su qəlbimizdə coşdu, qaynadı. Eyni bir ad ilə tanıtdı bizi. Vətənin ünvanı, vətənin adı bizə hatırlatdı vəzifəmizi. Vətəndaş, nə gözəl səslənir bu söz. Vətən əbədidir, gedərik biz. İnsan qüvvətlidir öz vətənində. Bilirik dünyaya biz niye geldik? O bizi yaradan, biz ona bende. Yaradan uğrunda ölmeye geldik. Damarlarında Azərbaycanlı qanı axan hər bir vətəndaş vətəni ulu öndər Heydər Əliyev qədər sevməlidir. Vətən uğrunda hər şeyə hazır olmalıdır. Biz de çalışmalıyız ki gerbimiz her zaman qalxan tek düşmene siper olsun. Üç renkli ay yıldızlı bayrağımız vətənin hər köşəsində əzəmətlə dalğalansın. Qaraca torpağı vətən bilmişəm, zəfər güllərini
başına tac olan pilav. Daim ucalasan savaş günündə, əskər silahıyla səni tən görüb, yalnız zəfər salmış şəhid önündə, səni alqış üçün əylən görüb. Biz fəxr edirik ki, Azərbaycan kimi vətənimiz var və biz də bu vətənin bir zərrəsiyik. İnşallah tezliklə Qarabağımız işğaldan azad olacaq. Hər millətin, hər torpağın öz adı var, öz ünvanı. Yağlara baş əyməyib Azərbaycan qəhrəmanı. Vahid vətən illimizdir şəhidlərin axan qanı. Nəsillərə yadigardır, zaman yazdı bu dastanı. Üç rəngdədir bayrağımız, qalxan bayraq elən deyil. Mərd oğullar dar ayaqda, öz alnından dönən deyil. O vətən ki tapdalanır ayaq altda, vətən deyil. O torpaqda bağ becərsən, ot göyərib bitən deyil. Ana kürün, xar arazın, bölünmüş üç laylasına, sərvətimiz ayna tutub köy Xəzərin aynasına. Dünya baxsın, tarix olmuş Azərbaycan dünyasına. Mübarizə zinət verir ömrün, günün mənasına. Millətlərə hürriyyətdir, istiqlaldır şüarımız. Azadlığı, səadəti qorumaqdır qərarımız. Respublikam, ana torpaq, qədim odlar diyarımız. Yaşadıqca vətənimiz, ölsək şəhid məzarımız. Ey dünyaya aydınlıq saçan odlar diyarı, sönük sönməz günəşin xəzan görməz baharı. Ey şərəfli tarixim, ey xalqımın vüqarı, ata-baba irsidir qəlbimizdə axan qan. Əsirgəməz övladın səndən can, Azərbaycan. Düşmənlərin gözü var torpağında, daşında, İldırımlar patlamış əyilməyən başında. Sürgü qılınc oynatmış babaların qarşında, qoymamışdır qoynuna girsin amansız düşman. Əsirgəməz övladın səndən can, Azərbaycan. Həqiqi bir cənnətdir hər bir gözəl bucağın, ən sevimli beşikdir bizə ana qucağın. Sönməyən bir məşədir şeir, sənət ocağın. Səndən alır ilhamı hər bir Quran yaradan. Əsirgəməz övladın səndən can, Azərbaycan. Şəfəq təki çağlayan şəhərlərin var sənin, Koroğlu, Babək, Nəbi, Həcərlərin var sənin. Tarix yazmış alnına, zəfərlərin var sənin. Qəhrəmanlıq yadigar qalmış ata-babadan. Əsirgəməz övladın səndən can, Azərbaycan. Qarabağ təbiəti, sərvətidir, varıdır. Azərbaycan yurdunun solmayan gülzarıdır. Hüsnü yaşıl bağları, vüqarı dağlarıdır. Min illik yolunu da dincələr Qarabağda. Dağların başında Şuşa zümrüd tacıdır. Bərdə, Ağdam, Füzuli daim qardaş bacıdır. Qəlbin bu xoş yerlərin həmişə möhtacıdır. Hər daşını görənlər, dirçələr Qarabağda. Min illik yolunu da dincələr Qarabağda. Köksündə hər qayası tarixləşib tut dolar. Yenilməz abidən bir yerdən göyə ucalar. Yaşı yüzü öpsə də yoxdur burada qocalar. İnsan ömrü çətin ki, köç eylər Qarabağda. Min illik yolunu da dincələr Qarabağda. Neşə səslər yitirib bu yerlərin havası, doymursan dinləməkdən neçə təzə havası. Qulaqdan geçmir bu an xoş musik sədası. Bülbül tək ötür hətta sərçələr Qarabağda. Min ilin yolunu da dincələr Qarabağda. Burada hər kəs qonağa hörmətini bol eylər. Şirin sözü, ləhcəsi ürəklərə yol eylər. Dünya gözəllərini qan
səsi, bülbülümün səsi var. Canbarxan, Rəşid, Səyid, Zülfü zəngüləsi var. Yetişibdir gör necə incilər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Ulu babalarının min illik oylağı doğmalardan doğmadır. Hər aranı, yaylağı, saflıq çeşmələrdir, turş su, İsa bulağı. Havası qocanı da gənc edər Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Gözlərinə ağ gələr bu yerdən paymanı. Yolunda qurban verər hər bir övladı canı. Döyünən ürəyidir doğma Azərbaycanın. Gecələr Qarabağda, gündüzlər Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Bütün aləm danışır mənim səxavətimdən. Qonağa pay verəndə bahasını verərəm. Dostlara süfrə açıb öz halal nimətimdən. Evimin ipəyini, parasını verərəm. Lazım gəlsə yolunda keçib can sərvətindən. Çıxarıb ürəyimin parasını verərəm. Kimlər ki şəfqət tapır ana təbiətindən. Dərman kimi dağların havasını verərəm. Amma dağı vermərəm. Mən heç zaman dönmərəm. Fikrimdən, niyyətimdən. Lazım gəlsə gözümün qarasını verərəm. Qarabağı vermərəm. Dövlətimiz ordumuzu müasir döyüş silahları ilə təchiz etmişdir. Əskərlərimizə güclü döyüş təlimi öyrətdi. Cənab Prezident Ali Başkomandan əsgərlərə dair diqqət və qağı göstərir. Ordumuz torpaqlarımızı azad etməyə qadirdir. Ulu Tanrı Azərbaycan əsgərlərinə yar olsun. İndi də söz gələcəyin əsgərlərinədir. Dalğalanan gümüş rəngli bayrağına, tənha uclar bir satmada, yanan nurlu çırağına, vətəndir. Köhnə yeni qara qızıl yatağına, ildən ilə şöhrətlərin ağ qızıl sorağına, vətəndir. Billur sənin qulağına, insan yurdu ocağına, tur zəfərli keçmişinə, cəhazəlli bıçağına, istəriz qucağına, vətən dedim. Mən də sənin boynundayım, vətən adlı bir torpağın, borcu hər an boynumdadır. Qeyrətini çəkmişəm də, çəkirəm də, torpağını əkmişəm də, əkirəm də. Yollarında, yüksəlişində, puçur-puçur alın təri, tökmüşəm də, tökürəm də. Mən vətənin qoynundayım, vətən mənim qoynumdadır. Həm qeyrəti, həm qayısı, həm şöhrəti, böyük borcu boynumdadır, boynumdadır. An içirik bu dərəyə, bu dağa, əcdadımız can qoyduğu bu torpağa. An içirik bu üç rəngli bayrağa, ana vətən sənə layiq olarıq, yağınları darmadağın edərik. Könüldəki sədaqətə and olsun, düz ilvara məhəbbətə and olsun, bizim böyük həqiqətə and olsun. Göy üzündə atanla biz qanadı, ərşə çıxar yağınların fəryadı. And içirik azadlığın adına, and içirik şirkanın dadına, and içirik sənə analarına, ömrümüzü elə qurban verərik, gülə-gülə yolunda can verərik. Anamızın saf südünə and olsun, alqışına, öyüdünə and olsun, Ləpərası böyükünə and olsun, azadlığın bayrağının hər zaman Azərbaycan qüruriyyətə yanıdır. Yeni ürəyimdə bir həyəcan var. Görün nələrdir bir qulaq asın. Babəkir qanından qanında qan var. Koroğlu zənginin canı susmasın. O mənim söhbətim, o mənim sazım. Atamın, babamın nəfəsidir o. Salın Koroğlu'nun zəngi susmasın. Xalqımızın azadlıq nəğməsidir o.
Tez kağıtla kırmızı işareler düzülür. Yaralanmış kalemde eline bir konuşur. Müqəddəsdir, müqəddəslər içində, öz işində bir ustadır müəllim. Allah zəhməti ilə fəxr edən gündə, biganə işlərə yaddır müəllim. Bir parlaq günəşdir, o sönəndi, xeyirxah əməldən, o dönəndi. Əgər dindirməsən, o dinəndi. Dinəndə Allahdır, odur müəllim. Nəzər salsaq gələcəyə, keçmişə, bəxş edibdir hər yetənə bir peşə. Böyük şagirlər də deyib, həmişə ən yüksək şərəfli addır müəllim. O elə şəfqətli, elə gözəldir. Yox idi gözümdə heç say bərabəri. Müəllim bir arzudur, xoş bir əməldir. Yaşayan könlümdə illər ötsə də, necə məlahətli qəşəngdir səsi. Axan saf suların təranəsi tək, necə də istidir doğma nəfəsi, necə də böyükdür köksündə ürək. Qarılmış axşamı soyuq kürəklər, körpə ürəklərə gətirəndə gəl, onun bir sözüylə atır çiçəklər, nura qərq olar elə bir aləm. O bizim şərqətlə sığallayanda, hərdən başımızı bir ana kimi, onun ətrafında biz də bu anda oluruq nur görmüş pərvanə kimi. Ay şadlığın gözəl günləri, əziz müəlliməm, hardasınız siz? O məktəblərin dönsəydi geri, önündə hörmətlə indi çökürdü. Deyərdim bu şeirin sənətin üstün, həmişə borcluyam sənə, həmişə keçirib ömrümü bütün. Nəsillər böyütdün doğma vətənə, sözü kimi düzdün dilimə, öyrətdin düşünüb zürgə bulmağı, qələmi bir bərət elbərimə, çox usta çıxardım, ulu bir zərəm. Coşkun bir çay kimi, bir bulaq kimi, sən həyat eşqi ilə coşdun çağladı, mümkün olsaydı atma qəlbimi, görərdin orada həcc olub adı, sən uşaq könlümün eşqi imdarı, andıydın ustadım, dostum, yoldaşım, bunun üçün vardı daş yolanların, önündə hörmətlə Bizə mücərfənlər tədris edən müəllimlər dəcəlik edərək bəlkə də yormuşuq. Amma onlara demək istəyirik ki, biz sizləri çox sevirik. Sizin bizim bu səviyyəyə çatmamızda əvəzsiz əməyiniz olur. İçimizdə günəş yansın, sahib olan göyə, yerə, eller bizə arxalansın. Ömrün günəşdən sağında, döndür Gülüstana məktəb, sənin doğma uzarında boy atır qanın ötər. Elm tükənməz bir xəzinədir. Bu bir xəzinədir ki, onu sağlıqda saxlamağa və qorumağa ehtiyac yoxdur. Elm bir dövlətdir ki, onun nə xidmət, nə də uğurlatmaq mümkündür. Bu səbəbdən onun qədir və qiyməti hər şeydən alidir. Çünki elm bu halda puldan və paradan zəngin, safdan və tüfəkdən özgün, xəncərdən və qılıncdan kəskindir. Nəcabət və hörmət bu halda o kəndədir ki, onun mükəmməl sürətdə elmi və məlumatı vardır. Hər şey sərf və xərc olunursa, mükəmməl bəlkisidir. Ancaq elm sərf olunursa, həddən ziyadə artır. Bir nəfər alim şəxs elmini sərf etsə, özündə baxda necə yüz alim meydana gətirər, həm də öz elm və məlumatını ziyadələndirər. Hər alim bir şama bənzər ki, ondan necə şamlar yansımaq mümkündür. Bir şamın nuru başqa şamları alovlandırmaqla özü kimi çox-çox çıraqlar və məşəllər törədər. Elmin böyük bir fəziləti də budur ki, kiçiyə, böyüyə, ədnaya, əvlaya heç təfavüt qoymur. Bu kəslərdən hansında elm olsa, onu hörmətə layiq edəcəkdir. Elm yaş da kiçik adamda da olsa, onu hörmətə layiq edər, onu əla dərəcəsini yetirər. Gəlin məktəb bazı mahnısını dinləyək. Uzun geçtiğinden dilimiz, yaylı yola sağlık.
qiymətli xəzinədir. Onu gözlərimiz çək, qoruyub nəsillərə biz də hədiyyə verək. Bizim uca dağları sonsuz əzəmətindən, yatağından sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən, Mil düzünün muğanın sonsuz genişliyindən, Ahsaslı babaların ədimindən, çamalından, düşmən üstünə tuman o qıratından, qopan səsdən yarandır. Sən xalqının aldığı ilk nəfəsdən yarandın. Ana dilim səndədir xalqın əmri, hikməti, ərəb oğlu məzmunu dərdi səndədir açmış, ürəklərə yol açan Füzulinin sənədi, ey dilim qüdrətinlə dünyalara yol açmış, səndə mənim xalqımın qəhrəmanlıq olub, tarixi varaqlanır, səndə neçə minillik mənim mədəniyyətim, şan şöhrətim saxlanır, mənim adım sanıqsan, namusum bilsanım. Bu dil tanıtmış bizə, bu dünyada hər şey, bu dil əsaslarımıza bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onun gözlərimi istər, qoruyub nəsillərə biz də hədiyyə verir. Ey öz doğma dilində danışmağı ar bilən fasonlu ədəbazlar, qəlbinizi oxşamır, qoşmalar, telli sazlar. Onlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Sən şəfət bildin bu cahanda mən, bəzən şimşək olub qəzəblə çatdım. İlk dəfə dünyaya göz açanda mən, qəlbimə günəşin özü ilə axdım. Ana gözlərindən süzən nur kimi hutdun ürəyimə sən gilə gidə. Hər kəlmən, hər sözün bəzənməyibmi mehriban anamın təbəssümü ilə. Qalxıb şan dağına söz istəyirəm, çalsın ayarayım dinləyənlərə. Mən nankör deyirəm, naciz deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir, saflığı qoruma sərhət kimidir. Anamız vətəndə qürbət kimidir, öz ana dilini bilməyənlərə. Nankörün qızından olsa dəyəri, dar gündə millətin olmaz gərəyi, haramdır vətənin halal çörəyi, öz ana dilini bilməyənlərə. Birinə əslini danıb desələr, bu nifrət doyunca ona bəs edər. Bir gün öz övladı gəlir kəsilər, öz ana dilini bilməyənlərə. Beynine çirkmədi, ana öldü. Əsilsiz yaşayıb, öküd böyüdü. Canım haram olsun, anamın südü. Öz ana dilini bilməyənlərə. Bu gün azad dilli Azərbaycana, o taylı, bu taylı, vahid bir cana. Baxır ögey kimi abisək ana, öz ana dilini bilməyənlərə. Çıxışımızı ana dilim adlı gözəl bir mahnı ilə davam etdiririk. Mehriban, merhamet bir bildirdi.
qocalan analara, bizə laflarıyla xoş həyat verənlərə, bizə tarix bəxş edib, bizə ad verənlərə. Toyumuzu görəndə yüz il gəzəşənlərə, qadın adlı xilqətə, ana adlı bəşərə, sevgi dolu mahnılar oxumaq istəyirəm. Nə qədər ki səsim var, oxumaq istəyirəm. Oğulları döyüşdə geri dönməyənləri, hər ürəklərində ümid sönməyənləri, bir gecədə saçına qasaq hörənləri, bir gözü ilə ağlayır, biri ilə gülənləri, keçmiş qanlı davadan hər gün söz soranları, gəlirsiz olanları, nəvəsiz qalanları, övlad məhəbbəti ilə isitmək istəyirəm, ürək ədaləti ilə isitmək istəyirəm. Mən bizim analara həyat səsi deyirəm, Berundan dərindir, dağ zirvəsi deyirəm. Hər əsadan habidən, hər zərmədə qatlaşan, torpaq ilə döyüşdə tunçlaşan, poladlaşan, qabarlı əlləri ilə bizim şöhrət gətirən, şərəfli ad gətirən, sonsuz hörmət gətirən. O əlləri qızıla mən tutmaq istəyirəm, onların heykəlini yaratmaq istəyirəm. Mən bizim anaları günəşlə təm tuturam, onlara gül sənənci, məhəbbətdən tuturam. Ərvan gözlü güzəldən min zürrət istəyirəm, onlara od verirəm, ürəyimin adına, əsrimizin adına, nəslimizin adına, əyilməz analara, əyilmək istəyirəm. Anam namaz üstə, ət açır göyə, Allaha yalvarır, ya Rəbbim deyə, sən xəlq eləyən göyləri yeri, candan şirin olur bala, ay Allah, sən mənim ömrümdə kəsir illəri, balamın ömrünə qala, ay Allah. Bu nədir arzuya, diləyə bir bax, gör nələr keçir ana qəlbindən, çoxluq bu dünyada hədiyyə, ancaq ömrümdən hədiyyə görməmişəm mən. İstərəm bir ana, bir bala sözü, müqəddəs sözlərin önündə gedər. Uzaq olduğundan ananın özü ucadır, böyükdür hədiyyəsi də. Çoxdur hədiyyələr insan adına, qiymətli zinətlər, qiymətli daşlar. Ana həyat verir öz övladına, həm də öz ömründən ömür bağışlar. Onun
düşüb. Bugün dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da qeyd edilir. Arzu edirik ki, yerindəki bütün uşaqlar həmişə sevinsin. Çöhrələrində təbəssüm əksik olmasın. Bütün uşaqlar ata-ana olanı böyüsün, hamımızın arzuları çiçək olsun. Sizlər üçün uşaqlar sevinsin həmişə mahnısını ifadə edəcək. Bu dünya hamıya beşikdir, bu dünya hamıya anadır. Uşaqlar dünyanın sabahıdır, uşaqlar sabaha canadır. Arzular gün açıb güləşsin, doğmalar sevinsin həmişə. Güneşə gün açıb güləşsin, uşaqlar sevinsin həmişə. Yerin gül olsun, uşaqlar böyüsün bir aman. Güneşin nuruyla yuyulsun, bu yerlər, bu göllər, bu cahan. Arzular gün açıb güləşsin, torpaqlar sevinsin həmişə. Güneşə gün açıb güləşsin, uşaqlar sevinsin həmişə. Böyüklər nəsillər sorulsun, canı sağlık uşaqlar. Beləcə böyüyüb boyansın, atalı analı uşaqlar. Arzular gün açıb güləşsin, torpaqlar sevinsin həmişə. Güneşə gün açıb dilləşsin, uşaqlar sevinsin həmişə. Arzular gün açıb güləşsin, torpaqlar sevinsin həmişə. Güneşə gün açıb dilləşsin, uşaqlar sevinsin həmişə. Gəl uşaqların arzularını özlərindən eşitək. Axsın bulaqlar göz yaşı kimi torpağın üzərinə. Göz yaşı bulaq kimi axmasın dünyanın heç bir yerinə. İnsan özünə baxsın, insan elə baxmasın.